arkanı olabilirsiniz ki, heç kəs bundan sonra heç bir qüvvə xüsusilə bu qədər alçaqlıq elə bilməyəcək. Bu qədər Azərbaycan xalqına pislik elə bilməyəcək. Demirəm, amma bundan çox bu qədər, hətta bu qədər eləməyin özü üçün də gərək bütün insan hisslərdən, bütün dəyərlərdən məhrum olasan, bütün də alçaqlıqları gözünün qabağına alasan ki, heç demirəm, öz xalqın, öz nəvə vətəndaşın, ən az öz həmcinsindən olan, yəni insandır, insana belə pislik edəsən, bunu yalnız Heydər Əzim bacardı. Dünyada ikinci bir ideologiya, ikinci bir deyəndirəm, insan, ailə, oğul, tayfa ola bilməz ki, ikinci bir hakimiyyət ola bilməz ki, insanlığa qarşı bu qədər alçaqlıq eləsin. Öldürsün, zorlasın, oğurlasın, vətəndən didərgin salsın, öldürdüyü adamların gözünün içində baxa-baxa deyəsin ki, maşallah, maşallah, nə yaxşı yaşayırsınız siz. Acından öldürsün deyəsin, mənim xalqım dözümlü xalqdır, hələ də dözün, dözün. Torpağı verirsin düşmənə, erməniyə, sonra da bir ateşkəs müqaviləsi bağlasın, onu da xalqına qəhrəmanlıq kimi sırılsın, yedirsin. Bara düşünürsünüz məni? Adam işgəşdə gedib, bir əslində baxsanız bu may ayının əvvəlində bir çox hadisələr baş verib. Ən böyük hadisə isə Bişkek protokolunu bilirsiniz, ateşkəslə bağlı. O vaxt gedib bunu bağlayıblar. Və bunu da sənə böyük bir dünya siyasətçinin Cahan Şumul qələbəsi kimi təqdim ediblər, əzizim vətənlər. Və dəhşət budur.